Əlbəttə, partiyanız seçki ilə bağlı artıq öz qərarını açıqladı və seçkilərdə iştirak etməyəcəksiniz. Partiyanın 13 fevralda keçirilən siyasi şurasında partiyanın seçkilərdə iştirakla bağlı məsələ geniş və hər tərəfli müzakirə olundu və yekun qərar bundan ibarət oldu ki, ölkədə qeyri-bərabər seçki mühiti olduğunu, qeyri-bərabər şərait olduğunu və maliyyə resursları olmadığına görə bu seçkilərdə iştirak eləmək məqsədə müvafiq deyil. Amma bununla belə partiyanın siyasi şurası ölkədə demokratik inkişafa təkan verilməsi, eyni zamanda vəziyyətin yaxşı istiqamətdə dəyişdirilməsi üçün, seçki mühitinin normallaşdırılması üçün digər partiyalarla əməkdaşlıq ilə bağlı da hazır olduğunu bəyan elədi. Hər halda biz çox istərdik ki, seçkilərdə iştirak eləyək, amma çox təəssüflər olsun ki, bunun üçün şərait olmadı. Razı bəy, bir neçə partiya demək olar ki, prezident seçkilərindən iştirak etməkdən imtina etdi. Siz prezident seçkilərində niyə iştirak etmək fikrinə düşdünüz? Bu suala çox cavab vermişəm. Siyasi partiya siyasi prosesdə iştirak etməlidir. Digər bir tərəfdən mən baykotun seçkidə iştirak etməyin Azərbaycan xalqı üçün bir önəmini görə bilmədim. Baykot etdik, etmədik, proseslər gedir. İndiyə qədər də baykotlar olub, amma Azərbaycan xalqının həyatında heç nə dəyişməyib. Və mən əgər bilsə idim ki, mən iştirak etmirəm, 11 aprel seçkiləri pozulur, iqtidar bizimlə masa arxasına əyləşir və yeni seçkilərin tarixini müzakirə edir. O zaman mən buna razılaşardım. Amma indiki vəziyyətdə baykotun 11 aprel seçkilərini ləğv etməyə və yaxud vaxtını dəyişdirməyə təsiri yoxdur. O baxımdan siyasi partiya olaraq məqbul bildim ki, seçkidə iştirak edək. Çünki seçkidə mən zatən digər siyasi partiyalarda bunu deyir. Mən seçkidən başqa, demokratik yollardan başqa Azərbaycanda digər dəyişiklik yollarını qəbul etmirəm, bunu görə də bilmirəm. Azərbaycanda siyasi dəyişiklik olmalıdır. Mən qəbul edirəm bunu, Azərbaycanda siyasi dəyişiklik üçün çalışırıq. Azərbaycanda ağır sosial-iqtisadi vəziyyət var, bunu qəbul edirəm. Və bilirəm ki, neçə illərdir mübarizə aparırıq ki, indiki hakimiyyəti siyasi hakimiyyətdən, siyasi elitadan uzaqlaşdıraq. Amma onu etmək üçün bizim, deyək ki, bu ideyamıza baykot xidmət eləyə bilmir. Baykot bu yolda bizə bir xidmət göstərməyəcək. Amma təbii ki, seçkilər həmişə dediyim kimi ehtimallar üzərində qurulur. Nə bilmək olar? Bəlkə də mən düşünürəm ki, ümumiyyətlə Azərbaycan xalqı indi əvvəlki vaxtdan daha ayıqdır, daha belə deyək agressivdir, daha gözü açıqdır, daha çox informasiya ala bilir, informasiya verə bilir, fərqli fikirlərə qulaq asır, fərqli fikirlərə fikir bildirir və doğru ilə düzü ayırmaq qabiliyyətinə malikdir Azərbaycan xalqı. Zatən elə hər zamanda belə olub. Bunun üçün də 11 aprel seçkiləri məncə Azərbaycan üçün gözəl bir sınav idi, gözəl bir imkan idi. Onsuz da seçki güya ki, 5-6 ay bundan sonra çəkiləndə, indiyə yaxud qabağa çəkiləndə heç nə dəyişmirdi. Bunu keçən dəfə də qeyd etmişdim. Amma mən yenə də düşünürəm ki, 11 apreldə biz elə bir hərəkət edə bilərdik ki, əgər 11 apreldə qələbə çalmasaq da qələbənin əsasını qoymuş ola bilərdik. Mən yenə bu ideyamın üzərində dayanmışam və buna doğru gedirəm. Kim indi mənim haqqımda nə düşünür, özləri bilər, amma biz hərəkətimizlə, siyasətimizlə sübut edəcəyik ki, ənənəvi siyasət, aşırı radikallıq 30 ildə Azərbaycana heç nə verməyib. 30 ildə Azərbaycan siyasətində ənənəvi müxalifətçilər arasında adamlar var ki, çalışıb, namizəd ola bilməyib bu və ya digər səbəblərdən, özü istəməyib və yaxud ola bilməyib və 30 ildə bundan sonra bizim gözləmək fikrimiz yoxdur. Seçki varsa iştirak etməliyik. Sizcə bu mitinglərin hansı effekt yaratacaq ölkədə? Hər bir partiyanın qərar vermə səlahiyyəti var və özünün taktiki və strateji hədəflərini müəyyən etmək səlahiyyətləri var və bu qərarlarda sərbəstdirlər. Amma çox təəssüflər olsun ki, bugün ölkədə belə deyək ki, mitinglərin kütləvi şəkildə keçirilməsi üçün həm hökumətin buna baskıları var,
həm də əhalinin özü hazır deyil. Və bu baxımdan da kütləvi alınmır. Və insanlar, cəmiyyət ümumiyyətlə çalışır ki, mitinglərdən, kütləvi aksiyalardan özlərini kənar saxlasınlar. Bunun səbəbləri də həm ondan ibarətdir ki, onlar mitinglərlə hər hansı bir nəticəyə nail olunacağını gözləmirlər, inanmırlar. İkincisi də onlar ehtimal olunan təzyiqlərdən çəkinirlər. Və bilirsiniz ki, bundan əvvəlki aksiyalarda da iştirak edən büdcə təşkilatlarında çalışan insanlara qarşı hökumət tədbirlər görüb, onların bir neçəsi işdən azad olunub, bir neçəsinə töhmət verilib, belə də baskılara məruz qalıblar. Və hakimiyyətin özü də çalışır ki, müxtəlif vasitələrlə, xüsusən də fəal olan tələbələrin təhsil məsələlərində onlara təzyiqlər göstərilir, büdcə təşkilatlarında işləyənlərə təsirlər göstərilir ki, bu aksiyalara qatılmasın. Amma ümumilikdə bugün ölkədə mitinglərin keçirilməsi üçün sosial sifariş yoxdur. Əhali də bu aksiyalara belə də ki, o qədər də maraq göstərmirlər. Bax, siz görürsünüz ki, bundan qabaq keçirilən aksiyalarda o qədər effekti alınmadı. Bu cansız, o qədər də insanların cəlb olunmadığı mitinglər əksinə hakimiyyətin özünün xeyrinə işləyir. Çünki onlar əllərində bir vasitə qazanırlar ki, təbliğat aparsınlar sosial, belə də ki, əhalinin müxalifətə olan inamı zəifdir, əhalinin hakimiyyətə inamı güclüdür və yaxud da müxalifətin sosial bazası yoxdur, ölkədə demokratik bir apa var və ilaxır və s. Ona görə də təbii ki, belə aksiyalar bir mübarizə vasitəsi kimi Azərbaycanda o qədər də hələlik bu ya, son dönəmlərdə sənən effekti verilir. Sizcə bu mitinglər hansı təşkilatlar baş verməsini sağlayacaq? Azərbaycanda mitinglər hər zaman keçirilib, indi də keçirilib, yollar açıq olsun. Amma mən bildiyimə görə miting seçkinin boykotu ilə bağlı olduğuna görə təbii ki, mən isə seçkini boykot etmirəm, seçkidə Azərbaycan xalqının iştirakını istəyirəm və iştirakını istəyirəm ki, gəlin müxalifət namizədinə səs versinlər və biz 11 apreldə bir dəyişiklik yarada bilək. Əgər bu dəyişikliyi indiki gücümüzlə yarada bilməsək, çünki hazırda müxalifətin müəyyən bir qismi də seçkiləri boykot edir və insanların fikirlərini çaşdırır, mən çalışacağım ki, 11 aprel seçkiləri ilə bağlı əgər mən qeydiyyata alınaramsa prezidentliyə namizəd kimi rəsmi olaraq, o zaman televiziya çıxışlarımda boykotun Azərbaycan xalqı üçün çıxış yolu olmadığı fikrini darmadağın edim ki, bu boykot Azərbaycan xalqı üçün yetərli deyil, siyasi dəyişikliyə gətirib çıxara bilməz və Azərbaycan xalqının həyatını müsbətə doğru dəyişə bilməz. Ola bilsin ki, mən xalqa inandıra bildim ki, 11 apreldə seçkini boykot etmir və seçkilərə gəlir. O baxımdan indi mitingi keçirənlər isə boykota səslər, o zamandan təbii ki, miting hüquqları da yedirlər, mən onunla bağlı heç bir fikir söyləmək istəmirəm. Sadəcə olaraq bilirəm ki, Azərbaycan xalqı hal-hazırda biraz odla suyun arasında qalıb. Doğrunun və yalanın hələ də harada olduğunu müəyyən edə bilmir və boykot mu, yoxsa seçki mi, ona da qərar verə bilmir. Amma mən inanıram ki, seçkilərə yaxın müddət qalanda Azərbaycan xalqı yenə də bizim apardığımız təbliğat nəticəsində seçkidə iştirak qərarını verəcək.